Allah Resulü sallallahu aleyhi ve sellem ölüm ərəfəsində dua edərək buyurur ki, Allahım qəbrimi ibadət edilən bütə çevirmə. Yəni bir nəfər qəbirdə olana ibadət edərsə, ona dua edərsə, ondan yönələrsə, ondan yardım istəyərsə, o qəbirdə yatan istər peyğəmbər olsun, istər salih olsun, kim olur olsun, o bütə ibadət etmişdir. Allahdan qeyrisinə ibadət edən Allah ilə yanaşı başqa bir ilah seçmişdir. O ibadət etdiyi, yönəldiyi şeyin adını nə qoyur qoysun, fərqi yoxdur. Necə ki Muhammed ibn Abdülvahhab rahimehullah buyurur ki, kim gecə gündüz Allaha dua edərsə, sonra bir dəfə peyğəmbərə və yaxud salihə dua edərsə, artıq iki ilah seçmişdir. La ilahe illallah kəlməsinə şahidçilik etməmişdir.